Son dəqiqə. Yazıcı Kəramət Böyükçöl manafdan kömək istədi. Sizin sözünüzdən çıxmazlar dedi. Ötən günlərdən bəri istər yerli mətbuatın, istərsə də sosial medianın gündəm mövzularından biri olan Müğənni Aşıq qarşı durması olmuşdu. Bilməyənlər üçün qeyd edək ki, Aşıq Mübariz və Müğənni Pünhan bir-birinə ünvanına xoşa gəlməz ifadələr işlətmişdilər. İş o yerə çatmışdı ki, Pünhan Piriyev sonda video müraciət yayaraq təhlükəsizliyi ilə bağlı müvafiq orqanlardan da kömək istəmişdi. Kişi belə etməz, onda çatmır, kişiliyimə qeyrətmə and olsun, dizlərini yerə ataram, qorxmuram səndən və s. kimi sözlər mübahisədə diqqət çəkmişdi. Şobiznes nümayəndələr arasında yaranmış qalmaqal səngimək bilmədiyi zamanda Müğənni Manaf Ağayev hadisəyə müdaxilə etmək qərarına gəlmişdi. Özünün dediyinə əsasən ona zəng edib məsələyə axsaqqal kimi münasibət göstərməsini də istəmişdilər. Sənətçi tərəfləri medianın iştirakı ilə görüşə çağırıb və müzakirənin bir hissəsi istimaiyyətə təqdim olunmuşdur. Bir hissəsi isə kamera arxasında gizli qalmışdı. Nəticədə Aşıq və Müğənni qarşıdurmasına son qoymuşdu. Onlar Manaf Ağayevin axsaqqallığını və vasitəçiliyini qəbul edərək barışmışdılar. Arada olan bütün söz-söhbətləri unutmuşdular. Görüntülər sosial mediada bir mənalı qarşılanmamışdı. Onların arasında olan ağır söz davasından sonra polisə müraciətə, ardınca da isə Manaf Ağayevin gərginliyə kamera önündə vasitəçi kimi müdaxilə etməsi qeyri-ciddi münasibət göstərənlər də oldu. Tərəflərin barışığına isə yazıçı Kəramət Böyükçöl özünə məxsus şəkildə fikir bildirib. Diqqət, o Manaf Ağayevdən kömək istəyərək siyasətçi Tural Abbaslı ilə barışmasında ona vasitəçi olmasını xahiş etmişdir. Bir də sizdən Manaf müəllim xahiş edirəm ki, bizdən sonra da Rusiya ilə Ukraynanı barışdırasınız. Sizin sözünüzdən çıxmazlar. Deyin ayıbdır, bir-birinizi qırmayın, dünya sizə baxır deyə yazıçı Kəramət Böyükçöl bildirmişdir.